Səidə ilə bağlı gələn görüntü hər kəsi şok etdi. Ana qızı haqqında mənfi rəylər deyirdi, amma... Onunla sonuncu dəfə danışan şəxsin kimliyini biləcəksiniz. Orada üstü oldu, mən iki dən çaşqa gördüm. Bir kişi onu aldadıb və... Raidə nələri gizlədir? Böyük bir qırğın olubdu Səidə ilə aranızda. Qaçıb gedirdi, tutub saxlamışam. Səidə ölüb, yoxsa qaçıb? Gəldim, gördüm ki, qapısının ağzında pürəkəndə oturub ağlayır. Ölübsə də, yox olubsa da sizə görə gedir. Fəzli Tatyanaya görə ailəsindən imtina etdi. Dedir ki, bəs mən onu sevirəm, şu Rostova qaçıb o qız da. Kimə lazım olur hel oğul? Həyat yoldaşı studiyaya gəldi. Uşaqlarıma görə bağışlayaram. Kişini sil, övladını götür. Və qaynatanın Tatyana ilə yazışdığı ortaya çıxdı. O uşağın nə başına gəlibsə, hamısını ezan eləyibdi. Atası bilir, atası da Taniyə ilə danışırdı. Eşitdikləriniz heç də sizin xoşunuza gəlməyəcək. Bugün səni axtarıram da.